Peygamber Ali Peygamber'e salavat zikrediyor. İmam Hüseyin Aleyhisselam'ın paç mütehher ve Hazreti Ebel Fezl Abbas'ın paç mütehher ruhlarına salavat zikrediyor. Yok öyle bağlanmır. Öyle o mühkem salatına ve salam. Ya Allah. Deyirəm nə yaxşı olardı. Möminlər bir dənə bayram mübarəksi meçidə bir dənə bu stoykadan versəydilər, lap yaxşı olardı. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnnehu khayru nasirin ve mu'in. Esselatu ve selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubana ve şefii zunubana. Abil Qasimi Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve ala alihi tayyibin, tahirin, ma'sumin. سيما بقية الله الأعظم أرواحنا له الفداء رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال الله تعالى في كتابه المبين أعوذ بالله من الشيطان الرجيم ثم لتسألن يومئذ عن النعيم صدق الله العلي العظيم. Mübarek bir günlerdi, güzel bir ayda ve bu ayın fəziləti, savabı o kadar mühimdi, o kadar əhəmiyyətlidir. Bu ay Peygamber ayıdır. Hazreti Resul-i Ekrem bu ayın fəziləti barəsində çox şeyler buyurub. Ve bu müqəddəs ayda Şiyə aləmi üçün həddindən artıq çox önəmli, çox mühüm mövludlar var. İmam Hüseyn əleyhissalamın mövludu, Həzrəti Əbəl-Fəzl-Əbbas əleyhissalamın mövludu, İmam Zeynəl-Abidin əleyhissalamın mövludu və bir də İmam Zaman Əccəlallahu Fərəcəhü Şərifi mövlududur. Əgər salavat demək istəyirsiniz, uzadan salamatçılığına salavat zikr edir. Biz bu mövludları ki qeyd edirik, bu mövludlarda Allah'ın böyük bir inayeti var, lütfu var. Ələl xüsus İmam Hüseyn əleyhissalamın mövludu və bu gecə Hazreti Əbəl-Fəzl Əbbasın mövlud axşamı və həddindən artıq mühüm və əhəmiyyətlidir. Niyə əhəmiyyətlidir, niyə mühümdir? Başqa mövludlar da mühümdir, əhəmiyyətlidir. Amma xüsusi olaraq İmam Hüseyn əleyhissalamın mövludu daha da əhəmiyyətlidir. Allah təbarikə və teala bu bayramın nə qədər əhəmiyyətli olmasını bizlərə hədisi qudsidə Peyğəmbər Əkrəmə vəhy eləyib, Həzrət Rəsul-i Əkrəm bizlərə tanıttırıb, tapışırıb. Bu mövlud həddindən artıq bizim üçün Allahın verdiyi böyük bir neymətdir. Bu mövludda insanlar sevinir. İstər istəməz insanlar sevinir. Niyə sevinirlər? Çünki burada çox böyük bir əhəmiyyətli bir məsələlər var. Niyə görə axı İmam Hüseyn əleyhissalam nə iş görəcəkdi ki, onun mövludunda Peyğəmbər sevinirdi? Nə iş görəcəkdi ki, Allah sevinirdi? Nə iş görəcəkdi ki, Allahın mələkləri sevinirdi? Nə iş görüləcəkdi ki, İmam Hüseyn əleyhissalamın gördüyü iş nədən ibarət idi ki, o vaxtki möminlər sevinirdilər? Bu, bizim üçün düşünüləsi məsələlərdəndir.
gerek biz bu barədə biraz öyrənək, oxuyaq, tapaq. Allah təbarikə və təala bunlara o qədər qiymət verib, o qədər əhəmiyyət verib ki, biz həmin bunları başa düşmürük. Axı bir dənə adi insanın mövludu ilə İmam Hüseyn əleyhissalamın mövludu arasında nə qədər fərq var? İnsan bir nəfəri görür, xətirini istəyir, görsə ona məhəbbət yaranır, sevir o insanı. Bu sevgi neçə cürətdə? Danışmışdır bir dəfələri. Görərsən, məsələn, bir nəfər insan, subay bir adam yoldan keçsə, o tərəfindən də bir dənə xanım keçə. Bir-birlərini tanımırlar, heç bir-birlərinə məhəbbət də yoxdur. Axşama bunlardan gedərlər, o biri tərəfə, məsələn, razılıq əldə edirlər. Allah təbarəkə və teala onların bir-birinin məhəbbətini bir-birinin qəlbinə atar. Yəni, bu adi bir məhəbbət deyil. Görürsən ki, o məhəbbətin indi qalıb da çoxu, azı, insan gəlir, görürsən, anasına məhəbbəti, xanımına məhəbbətindən daha çoxdur. Adam da var ki, xanımına məhəbbəti, anaya məhəbbətindən daha çoxdur. Bu məhəbbətin qalıb insan öz içərisində necə inkişaf elətdirsin, necə yaşatsın, necə böyütsün. İmam Hüseyn əleyhissalamın məhəbbəti necə? Adı bir insana olan məhəbbətdir. İnsan bir dənə dostu ilə, bir mömin qardaşı ilə salamlaşa, o da ədəbli ola, əxlaqlı ola, hər bir cəhətdən bütün normalara uyğun bir insan ola. İnsan onu sevir. Gördü, xasiyyətinə bələd oldu, sevdi. Bəs İmam Hüseyn əleyhissalamın məhəbbəti nədir insanın qəlbində? Bu hansı məhəbbətdir ki, insanı vadar eləyir ki, İmam Hüseyn əleyhissalamın bu mövludunda sevinsin, şirini alsın evinə aparsın, qardaşın təbrik eləsin, bir-birlərinə nə bilim məktub yazsınlar, bir-birlərini təbrik eləsinlər və s. və ilaxır. Bu məhəbbət insanın qəlbində oynayır. Bu, o məhəbbətdir ki, Allah təbarəkə və teala Həzrət Rəsulü Əkrəmə buyurur ki, Ya Rəsulallah, qul la əsəlukum əleyhə əcrən illəl məvəddətə fil qurba. Ya Rəsulallah, deyinən cəmaata, mən sizdən heç ilə istəmirəm, bir şey istəyirəm, o da mənim əhl-i beytimi sevmək üzdür. Niyə? Biz axı İmam Hüseyn əleyhissalamı görməmişik, onun zamanəsində olmamışıq, filan filan. Niyə? Necə o sevgi yaradır insanın qəlbində? Bu həmin o sevgi, o məhəbbət, o eşqdir ki, insanın fitrətində Allah təbarəkə və teala bunu qoyub. Balaca uşaqdır, görmüşsünüz, Məhərrəm ayında. Gəzir ya Hüseyn dirsinəsində, kim öyrətdi ona? Hələ onun anlayışı yoxdur. O bir dəfə məsciddə olub, filan görüb, yox, tək o kifayət deyir. Bu insanın fitrətində var. O ya Hüseyn səsini eşidəndə, əgər diqqətlə biz, əgər o kəramət sahibi olsaydı, görərdik ki, bu bizim içərimizdə olan, bu fitrətimizdə olan məhəbbəti Allah təbarəkə və teala harada qoyub insanın qəlbində, insanın içərisində. Bu, həmin o məhəbbətdir ki, Həzrəti Rəsulü Əkrəm buyurur ki, İmam Hüseyn əleyhissalamın məhəbbəti insanların içərisində bir alov kimi alovlanar. İnsan sevər, sevəndən sonra həmin onu əmələ gətirir. Burada eşq bu deyir. Bir nəfərdə görürsən, birinə aşıq olur, dəli divanı olur. Nə istəyir ona razıdır, nə istəyir ona razıdır. O eşqinin yolunda hər bir şeydən keçir. Hər bir şeydən. Məcnunu apardılar, İmam Həsən-i Müctəba aleyhissalamın zamanəsində yaşayır. Apardılar ki, Kəbin pərdəsindən tut, dua elə gindən ki, ilahi, tövbə eləyirəm filan. Yapışdı, dedi ki, ilahi, mənim qəlbimdən Leylinin məhəbbətini çıxartma, daha da çox alacaq. Bu, bir dənə aşıq idi, bir dənə məcazi bir aşıq idi ki, görürsən, bu yaşırdı, bu məhəbbətin içərisində, bu eşqin içərisində yaşamışdı, məhv eləmişdi özünü. Pərvanə kimi dolanır, o şəmin başına ki, dolanır, o məhəbbətini görsədir, görsədir, ondan sonra özünü yandırır, o ateşin içərisində, o şamda özünü məhv eləyir. Bu, onun eşqinin bariz nümunəsidir. Yəni, insan sevəndə bu cür nə sevməlidir? Allahını da bu cür sevməlidir, imamını da bu cür sevməlidir. Yoxsa o məcazi eşqin dacı görürsən ki, biri, məsəl üçün, dünyada birini sevir, heç əhəmiyyət vermir ona. Adam da var ki, sevgisinin üstündə möhkəm diyanıb. Heç vaxt da ayağını oradan çəkə bilmir. Adam da var ki, görürsən,
geldi bir nəfər, bir nəfərlə tanış oldu filan, vədələşdilər gəlmədi, vədələşdilər gəlmədi, vədələşdilər gəlmədi. Buna məhəbbət deməzlər. Məhəbbət odur ki, insanın içərisində bir dənə narahatçılıq yaratsın ki, insan o narahatçılığı göstərmək istəsin, göstərə bilməsin. Göstərmək istəsin, göstərə bilməsin. Buna deyirlər məhəbbət. Bunu fitrətən Allah təbarəkə və təala bizə kömək eləmək üçün bizim fitrətimizdə İmam Hüseyn əleyhissalamın məhəbbətini yaradıb. Əhl-i beytin məhəbbətini yaradıb. Allah salamat eləsin. Hacı Azərin bir şeirində var. Bir onu dərk etməyə insandakı əql acizdir. Onu dərk etməyə insandakı əql acizdir. O səbəbdəndir Əli eşqi olur fitrətdə. Ona görə Allah Taala fitrətdə. Çünki onu biz dərk eləməyə bizdə acizlikdir. Biz onu dərk edib o məhəbbəti qazana bilmərik. Yarada bilmərik. Yaşada bilmərik. Doğrulda bilmərik. Allah Taala bizə kömək eləyir. Onların fitrətini bizim qəlbimizdə qoyur. Bu günlər o mövluddur ki, bizim fitrətimizi oyadan bir mövluddur. Axı bəzi bayramlar var, məsələn Meyrac bayramı kimi. Üzr istəyirəm, Məbəs bayramı kimi. O Məbəs bayramında böyük-böyük şəxsiyyətlər, alimlər, ariflər deyirlər ki, bax gör, sevinə bilirsən, bu fitrətin bayramıdır. Peyğəmbər gəldi, insanların fitrətini oyatdı. İnsanları yaşatdı. İnsanlara din gətirdi. Gör, həmin onda sevinə bilirsən, yox, sevinə bilmirsən. Ürəyvə bir qulaq as. Gör, yetişmisən mömin olmağa, ya yetişməmsən. Bu bayramda o bayramlardandır ki, insan gərək fikir versin. Çünki bunlar böyük bir neymətdir. Həddindən artıq böyük neymətdir. Biz bunun qədrini bilməliyik, borucluyuq ki, bu neymətlərin qədrini bilək. Əgər biz bu neymətlərin qədrini bilməsək, bundan ötürü cavab verəcəyik. Özü də çox şiddətli cavab verəcəyik. Xüsusi olaraq Allah təbarəkə və təala Qur'an-ı Kerimdə buyurur ki, ثُمَّ لَتُسْأَلُنَّ يَوْمَ اِذٍ عَنِ النَّعِيمِ Allah təbarəkə və təala həmin o gün ki, şübhəsiz Allah təbarəkə və təala dünyada Allahın əta elədiyi neymətlər barəsində insandan sorğu-sual götürəcək. Soruşacaqlar. Əbu Hənifədən soruşdular, Allah Taala bu ayədə nə deyir? O gün ki, qiyamətin günündə neymətlər barəsində soruşacaq, o hansı neymətdir? Dedi, yeməkdir, içməkdir, nə bilim, geyimdir, filandır, saydı nə qədər neymətdir. Gəldi o sual eləyən İmam Sadiq əleyhissalamın yanına. Dedi, yəbnə Rəsulullah, Allahın bu ayədən məqsədi nədir? Allah təbarikə və taala oradakı buyurur, sizdən ثُمَّ لَتُسْأَلُنَّ يَوْمَ اِذٍ عَنِ النَّعِيمِ Orada o neymət ki, deyir, o qiyamət günündə dünyada sizə verdiyimiz neymətdən soruşacaqlar. O neymət yeməkdir, içməkdir, filandır, filandır. Dedi, yox, Allah xəsis döyür verdiyi şeyin bir də imtihanını apara. Orada verilən neymət biz əhl-i beytik. Bizim barəmizdə sizdən soruşacaqlar. Necə rəftar elədiniz, necə məhəbbət görsətdiniz? Sevə bildiniz? Yaşada bildiniz, yaşadınız, alışdınız onlara. Bu da çətin deyil ki, insan Əhl-i Beyt əleyhissalama məhəbbəti özündə yaratsın. Çətin deyil. Bu Əhl-i Beyt əleyhissalam pakdır, təmizdir, hər bir şeydən pakdır, münəzzəhdirlər, məsumdurlar. İnsan gərək məsum olmasa da məsumluğa doğru addım ata ki, bunlara öyrəşə. Bunlara yol tapa. Hər gedə, güdə yoldan keçən, gələ ki, onların məhəbbətini mən təhsil edirəm, öyrənəcəyəm, yaşadacaqam filan. Yox, gedə də günah elə yox, mümkün deyil. İnsan gərək günah eləməyə, özünü pak saxlaya, günahkar da olsa, heç olmasa qəsdi olsun ki, günah eləməyəcəyəm, ondan sonra yol verərlər. Qələdi hübbü Hüseyn. İmam Hüseyn əleyhissalamı sevmək bir dənə qaladır. Qələdi hübbü Hüseyn. Hər kəsə yol verməzlər. Hər adamı qoymazlar ora gəlsin. Niyə görə insan pak olmalıdır, təmiz olmalıdır. Qəsdi bu olmalıdır ki, günah eləməyəcəm.
Çekileceğim bütün günahlardan. Ondan sonra Allah Tebareke ve Teala görürsen ki yol verir. Çünkü masumların zamanesinde görmüşük, İmam Sadık Aleyhisselam'ın zamanesinde, başka masumların zamanesinde olup gelipler İmam Sadık Ağa'nın yanına, döyüb kapısını, içeri girmeye ağa icazı vermiyor. Niye? Biz senin layaqatın yoktu gelip bizine oturmağa. Niye? Ona göre ki küçede naməhrəmə bakıp gelirdin. Ya üzr istirəm naməhrəmə toxunub gəlmisən. Ona göre mümkün deyil. Sənin bura daxil olmağın mümkün deyil. Hədislərimizdə var. O günah, o göz ki günaha baxa, naməhrəmə baxa, haramə baxa, başqasının namusuna baxa, həmin o göz Əhl-i Beyt əleyhim salamı görməyəcək. Niyə? Körlanıb. Həddindən artıq körlanıb. Pərdələnib. Zahirdə görür, batində görmür. Batində bu insan görmür. Bir insan günah əhli ola, gələ Əhl-i Beyt əleyhimussalamın qapısına, gərək günahlarından tövbə ola, eləyə, təmizlənə, paçlana, ondan sonra gələ. Yoxsa hər adam gələ, həmin bura mümkün deyil. Quran-ı Kerimdə Allah təbarikə və teala bəzi sözlərdən istifadə edib. Ona zəmir deyirlər. Tək, məsəl üçün, tək zəmir, cəmz zəmir. Məsələn, Allah Teala bəzi yerlərdə deyir ki, mənəm. Bəzi yerlərdə deyir ki, biz. Quran-ı Kerimdə məsələn buyurur ki, Ənə Rabbikum fə'budun. Mənəm sizin Allahınız, mənə bəndi olun. Başqa bir yerdə deyir ki, İnna ə'təynəkəl kəvsər. Biz sənə kəvsəri əta elədik. O yerdə ki, Allah Təbarikə və Teala tohid məqamına dəvətdən danışır. Orada tək zəmir istifadə edilir Quran-ı Kerimdə. Ənə Rabbukum fə'budun. Mən sizin Rəbbinizəm, buna görə yalnız mənə ibadət eləməlisiniz. İkinci buyurur ki, İnnəni ənəllah. Həqiqətən, mən sizin tək olan Allahınızam. Yenə də ənə, yenə də innəni, mən, məndən gedir. Yəni Allah mən sözü işlədir. Və yaxud başqa yerdə buyurur ki, Ənə Rabbukum fəttəqun. Mən sizin Allahınızam, məndən qorxun, yəni təqvalı olun. Və o yerlərdə ki, Allah Teala bir işi vasitəsiz görər və yaxud Allah öz bəndəsi ilə münacat eləyər, danışar və yaxud da ki, Allah təbarikə və teala tohidin şirinliyini insana yetişdirmək istəsə, dadızdırmaq istəsə, yenə də özündən danışanda biz deməz, mən deyər. Baxın, Quran-ı Kerimdə buyur ki, Ənəl qafurur rəhim. Mən bağışlayan və mehribanam. Mən bağışlayan və mehribanım. Kimə deyir? O günahkar bəndəsi ki, gəlir Allah təbarikə və teala'nın dərgahında tövbə eləyir, bağışlanmaq istəyir. Allahın rəhmətinə ümidi var, mərhəmətinə ümidi var, bağışlamağına ümidi var. Hər bir şeyləri özündə cəm eləyib, gəlir Allahın qabağında istiğfar eləsin, tövbə eləsin, Allahdan bağışlanmağını istəsin. Allah təbarikə və teala buyurur ki, mən həmin o bağışlayan və rəhimli olan Allahım. Və yaxud başqa yerdə buyurur ki, fəinni qərib. Mən bəndələrimə yaxınam. Və yaxud başqa yerdə var ki, nəhnə əqrəbu min həblil vərid. Mən sizə şah damarızdan yaxınam. İntası qalıb insanın necə reaksiya verməklə. Və bir dənə də ayə var ki, imamət barəsində, Quran-ı Kerimdə, inni cailun fil ərzi xəlifə. İndi mən yer üzündə nümayəndəmi, xəlifəmi yaratmaq istəyirəm. Bu xəlifə kimdir? Bu xəlifənin xüsusiyyətləri necədir? Bu xəlifə elə bir xəlifə olmalıdır ki, bu xəlifə elə bir xəlifə olmalıdır ki, bu bütün günahlardan paç olsun. Bütün günahlardan münəzzəh olsun. Bu insan günah eləyibsə bu xəlifə ola bilməz. 100% ola bilməz. Niyə xəlifə ola bilməz bu adam? Ona görə ki, elədiyi günahları bir də təkrarlaya bilər. Bizə elə bir xəlifə lazımdır ki, bir an olsun belə, bir ləhzə olsun belə, bir göz qırpımında belə Allaha asi olmasın. Allaha şirk, şərik qərar verməsin. Müşrik olmasın, kafir olmasın. Bugün otpərəstdir, sabahları gəlsin, mömin olsun. Yox, belə xəlifə olmaz.
Bu xəlifə pak olmalıdır. Təmiz olmalıdır. Necə Allah təbarikə və təala Əhl-i Beyt əleyhümussalam barəsində Əhzab surəsində buyurur ki: "İnnəma yuridullah liyuzhiba ankum ridsə əhləl beyt və yutəhhirakum tətəhhira." Allahın iradəsi budur ki, peyğəmbərin ailəsi, yaxınları, imamları hər bir nöqsandan, hər bir pislikdən amanda olsunlar. Allah bunu istəyib. İstəməyib onlar çirkin olsunlar. Hər bir çirkinlikdən paç olsunlar. Niyə görə? Çünki sabahları bunlar dinin namusunu çəkəcəklər. Vəhyin namusunu çəkəcəklər. Bunlar gərək o qədər paç olsunlar ki, günahın ləzzətini bilməsinlər. Gəldilər ağa İmam Sadiq əleyhissalamın yanına, dedilər: "Yəbnə Rəsulullah, günah da eləmirsiniz, eləmirsiniz, heç günahın barəsində fikirləşmirsiniz də." Dedi: "Biz günahı nəcasət bilirik, nəcis bilirik. Sən necə nəcisə meyil eləyə bilərsən? Biz də günaha o cür nə istəmərik ki, günaha mürtəkib olaq." Başa salır, öyrədir insanı. Gərək Allahın yeryüzünə göndərdiyi məsum olsun, günahsız olsun. Əgər günahsız olmasa, sabah problem yaradacaq, sabah çətinlik yaradacaq. Elə bir çətinlik yaradacaq ki, o çətinlikdən çıxma mümkündür. Baxın, indi sual çıxa bilər ortalığa. Ola bilməz ki, məsəl üçün, bir nəfər Peyğəmbərin sahabələrindən kimsə gəldilər, bütpərəst idilər, otpərəst idilər, gəldilər Peyğəmbəri tapdılar, Peyğəmbərə iman gətirdilər. Düzdür, iman gətirdilər, oldular mömin, oldular övliya, oldular filan, oldular Allahın bir nömrəli dostu, amma onlar xəlifə ola bilməz. Ola bilməz. Niyə? Xəlifə o adam olmalıdır ki, bir an olsun belə, həyatında Allaha şərik qərar verməsin. Ota istahiş eləməsin, bütə istahiş eləməsin. Məsələn, bir nəfər liderdir. Bu lider gəlsin başqa adamların yanında özünü sındırsın, həmin onlara boyun əysin, onların qapısının qulu olsun, filan olsun, gəlsin liderlik iddiası eləsin, bu mümkün deyil ki. Hələ hadi zamanımızda, həyatımızda gördüyümüz kimi. Lideri olmalıdır ki, əzəmətli olmalıdır, şərafətli olmalıdır, filan olmalıdır, filan olmalıdır. Da kiminsə qapısında qul olmamalıdır. Bir nəfər olsa cəmaat onun dalı sizə getməz. O adamın dalıca gedirlər ki, o həqiqətən bu işə layiqdir. Həzrəti Peyğəmbərə Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin ailəsi heç bayramlıq salavat olmadı. Peyğəmbər cəmanını ucadan salavat zikirdi. Elə bir insanı Allah təbarik, elə bir insanları Allah təbarik və təala göndərib ki, onlar bir an olsun belə müşrik olmayıblar. Bir an olsun belə Allaha şərik qərar verməyiblər. Bir an olsun belə günah eləməyiblər. Bəli. Baxırıq Qur'an-ı Kerimdə Allah təbarik və təala bu xəlifənin xüsusiyyətləri barəsində danışır. Buyurur ki: "İnna anzalna ilaykal kitab bil haqqi li tahkum baynan nas bima araka Allahu wa la takun li kha'inina khasima." Bir xain insan gəlib, günahkar insan gəlib xəlifə ola bilməz. Həzrət Rəsul-i Əkrəmə Allah təbarik və təala bu cürlə buyurur ki, həqiqətən biz bu kitabı sənə haqq olaraq və uca ağlın təsdiq etdiyi bir məqsədlə nazil elədik. Biz Qur'anı ağlın təsdiq eləyən formasında insanlara nazil elədik. İnsanlar arasında Allahın sənə göstərdiyi əsasa hökm eləyərsən. Allah necə sənə hökm eləyib, necə göstəriş verib, o formada insanlarla göstəriş elə. Ya Rəsulallah, bir dənə də burada belə deyək də yazıblar ədəbləndirici bir söz. Yəni Allahdandır deyənə onu demək problemdir. Buyurur ki: "Və la təkun lil xaininə xəsima." Xainlərin heç vaxtı müdafiəçisi olmayınlar. Niyə? Xain insanlar heç vaxtı münasib deyirlər ki, gəlib onlar bir həddə olalar ki, həmin onları müdafiə eləsin. O insan ki gələr
xəlifə ola, o insan ki Allah təbarəkə və təala seçə, həmin o insanın imtiyazları həddindən artıq çoxdur. Yəni xain insandan imam xəlifə olmaz. Həm də imam hər bir pislikdən məsum olmalıdır. Hər bir pislikdən pak olmalıdır. Ömründə günah eləməsin gərək bu insan. Niyə? Çünki bu insanlar gəlib dünyada ən mühüm bir missiyanı yerinə yetirəcəklər. Gələcəklər, olacaqlar dinin xəlifəsi, dinin imamı. Baxaq, Həzrət Rəsul-i Əkrəmi Allah təbarəkə və təala niyə İmam Hüseyn əleyhissalamın mövludunda sevinir cəmal? Həzrəti İmam, Həzrəti Peyğəmbər Əkrəmi Allah təbarəkə və təala sevirdi. Məhəbbətindən Peyğəmbərə xatir dünyanı xəlq elədi. Lövla kiləma xələqtül əflak, ya Rəsulallah, sən olmasaydın yeri göyü xəlq eləməzdi. Allah bu dünyanı xəlq eləməkdə yeganə məqsədi vardı. Yaradılışdan məqsəd Peyğəmbər alı Peyğəmbərə və Peyğəmbərin özünə görə Allah təbarəkə və təala dünyanı yaratdı. O Peyğəmbəri ki Allah təbarəkə və təala sevirdi, ona ki məhəbbəti var idi, Allah təala dünyada ona nə verməliydi? Elə bir din sahibi elədi ki, bütün dinlərdən kamildir. Elə bir din verdi ona ki, Allah yanında, inna dina indallahi l-islam. Allah yanında din İslam dinidir. O dini Peyğəmbərə verdi. Sonuncu olaraq Peyğəmbər gətirdi. O sonuncu Peyğəmbərin gəlişini, bəşarətini hətta Həzrəti Adəmə vermişdi. Adəm də sevinirdi o Peyğəmbər gələcək. Neçə min il sonra Həzrəti Adəm sevinirdi. O Peyğəmbərə Allah Taala din verdi. İnsanların arasında məhəbbət yaratmağı göstərdi. Din gətirdi, İslam gətirdi. İnsanları çöl ərəblərini o müsibətdən, məşəqqətdən çıxartdı. Öz qızlarını diri-diri dəfn edirlər. Həmin bu müsibətdən qurtardı onları. Bunlarla yanaşı Allah təbarəkə və təala kamil bir din olaraq Həzrəti Rəsul-i Əkrəmə verdi. Və Qədirxumda Həzrəti Rəsulullah Allah təbarəkə və təala buyurdu və təsdiq elədi. Əl-yəvmə əkməltu ləkum dinikum. Mən bu günləri sənin dinini kamilləşdirdim. Ətməmtu əleyhim neyməti. Neymətimi sizə tamamladım. Nə idi o neymət? Bayaqdan ki biz deyirik Qur'an-ı Kerimdə Allah təbarəkə və təala neymətdən bizdən soruşacaq. O hansı neymət idi? Niyə görə o günləri din kamilləşdi? Niyə görə Allahın neyməti o günləri tamamlandı? Tamamlanmaqdan məqsəd nə idi? O gün nə hadisə baş vermişdi? Bütün əhl-i sünnə, şiyə hamısı yazırlar ki, o gün Həzrəti Əli ibn Əbi Talibin vilayətə rəsmi seçilişi idi. Allah təsdiq edirdi. Həzrəti Əmir Əl-Möminin əleyhissalamı Allah təbarəkə və təalanın hökmü ilə Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm tanıtdırdı, görsətdi və bildirdi ki, məndən sonra sizin xəlifəniz bu insandır. Niyə Həzrəti Əli əleyhissalam? Ona görə ki, münasib idi. Bir an olsun belə kafir olmamışdı Allaha. Bir an olsun belə müşrik olmamışdı Allaha. Bir an olsun belə başqa bir dinə qulluq eləməmişdi. Həmin onu tanıtdırdı. Tanıtdırandan sonra dində belə çıxır ki, hər bir şey var idi, bir dənə imamət məsələsi, həmin o imamət məsələsi deyilməmişdi. Allah təbarəkə və təala onu da Peyğəmbərə dedirtdi. Peyğəmbər dedi, çıxdı, dedi, mən kuntu mövlahu fə haza əliyyü mövla. Hər kəsin ki ağasıyam, Əli də onun ağasıdır. Ayə nazil oldu. Əl-yəvmə əkməltü ləkum dinin. Bugün sənin dinin kamilləşdi. Neymətlərimi sənə tamamladım. Necə, hansı neymət? O neymət ki, Həzrəti Əli ibn Əbi Talibin vilayətidir. Vilayətidir. Böyük bir neymətdir. Allahdan istəyirik. Ənəmtə əleyhim. O insanlara ki, neymət vermişsən, bizi o yola hidayət elə. Qayril məqdubu əleyhim vələ zəldin. O yolla, o insanlara ki, qəzəb eləmişsən, onların yoluna bizi hidayət eləmə. Onların yoluna bizi müptəla eləmə. Oradan saxla. Allahdan istəyirik. Həmin bu neymət idi. Allah təbarəkə və təalanı ki, Peyğəmbər sevir, ona din verib, ona məktəb verib.
ona İslam verib, ona kitab nazil edib, həmin bu dini qoruyan insanlar yerə məsum olmalı idi və bu insanlar da Peyğəmbərdən sonra Həzrəti Əli ibn Əbi Talib, ondan sonra İmam Həsən Müctəba aleyhissalam, sonra İmam Hüseyn aleyhissalam və İmam Hüseyn aleyhissalamın zamanəsində bir həddə gəlib çatır ki, din təhlükəyə düşür. İnsanların nəzərində olan din Peyğəmbərin yanında gördüyü dindən əsər əlamət qalmamışdı. O cür müqəddəs vücudu ilə İmam Hüseyn aleyhissalam canından keçir. Ona görə İmam Hüseyn aleyhissalamın mövludunda onu əziz deyirdilər. Ona görə Peyğəmbər onun mövludunda ona roza deyib ağlayırdı. Onun dünyaya gəlişi Peyğəmbər, Ali Peyğəmbərə həm sevinc idi, həm qəm-qüssə idi. Sevinc idi ki, bu dinin namusunu çəkənlərdən birisi gəlib, qəm-qüssə idi ki, bu dinin üstündə canından keçəcək. Niyə? İslam əzizdir, İslam əhəmiyyətlidir, İslam alidir, İslam həddindən artıq böyük bir dindir. Bu dinin uğrunda hər yoldan keçənin qanı ilə bu dini saxlamaq olmaz. O insanların qanı ilə saxlamalısan ki, saxlanmalıdır ki, o insanların qanı pakdir, təmizdir, təmiz nütfədən doğulub. Təmiz nütfədən dünyaya gəlmiş insanlar. O qədər əhəmiyyətli idi ki, İmam Hüseyn əleyhissalam dünyaya gələndə Həzrəti İmam Hüseyn əleyhissalamın bələyini, həmin o qundağı mələklər apardılar ərşə əlayı, ziyarət elədilər. Niyə? Çünki cəmaatın, insanların, mələklərin, Allahın verdiyi vədə yerinə yetirdi. İmam Hüseyn əleyhissalam dünyaya göz açırdı. Peyğəmbər, Ali Peyğəmbərin evində həddindən artıq böyük bir sevinc vardı. Sevinir, Ali Rəsul bayram edir, ərzü səma, ürəfa səcdəyi şükri ilə edir ahu nəva, mövcudat bir-birinə təbrik edir aləmara, bu mübarək badı dünyaya yayır badı səba, kimdi bu nur ki tamam aləm ona talibdi? Bu Hüseyn ibni, Əli ibni Əbi Talibdi. Bunu bil, bu günü lütfi kərəm olmalıdır möhtaca, eşki bazarına uşaq, yığışın hərraca, eşk evin etsə təvaf lütf olacaq hüccaca, kimdi qundaqda beşikdən ucalan meyraca? Kimə lay lay deməyə Cibril əmin naibdir? Bu Hüseyn ibn Əli ibn Əbi Talibdir. O qədər əhəmiyyətli idi ki, görürsən İmam Hüseyn əleyhissalamın beşiyini aparırlar ziyarət eləməyə. Niyə? Bu dünyada məzlumcasına şəhid olacaq. Susuz şəhid olacaq, kimsəsiz şəhid olacaq, əhləyalının gözünün qabağında şəhid olacaq, batısı Zeynəbin gözünün qabağında can verəcək. Həm mövludda sevinirdilər, həm də Peyğəmbər, Ali Peyğəmbər İmam Hüseyn əleyhissalama ağlayırdılar. Həmçinin də Həzrəti Əbəlfəzl Əbbasın mövlud axşamıdır. İnşallah Həzrəti Əbəlfəzl Əbbasın mövludu və İmam Səccad əleyhissalam mövludu da 5-ci günləri günorta namazından sonra inşallah bayram tədbirləri olacaq inşallah. Çox vaxt uzaldım. Allah and verir Peyğəmbər, Ali Peyğəmbər ehtiramına. Gələn günlərimizi xeyr eləsin inşallah. Çox əhəmiyyətli bir bayramdır. Həddindən artıq İmam Hüseyn əleyhissalam o şəxsiyyət idi ki, hər neyi vardı ki, Allah yolunda verdi. Hər neyi var idi, Allah yolunda verdi. İstər dünya malı olsun, istər balaları olsun, hər neyi var idisə Allaha təslim elədi. İndi bu günləri insan otura, düşünə, fikirləşə, dərk eləyə və əlin qaldıra ki, ilahi pərverdiyər, səni o Hüseynə and verirəm ki, sənin yolunda hər neyini verdi. Mənim filan hacətimi bərabır deyilə. Vallah Allah verər, Quran haqqı verər. Biz alimlərimiz olublar. Alimlərimiz olublar. Bir kəlmə istəməklə verib. Fazil Dərbəndi. Nə istərdi İmam Hüseyn əleyhissalamdan verərdi. O həddə çatmışdı. Məhəbbətini o cür nə görsədmişdi. O qədər İmam Hüseyn əleyhissalamı sevirdi.
O qədər məhəbbəti var idi. Çox ha, həddindən artıq. Eşitmişsiniz, danışmışıq. Gedirdi İmam Rıza əleyhissalamın ziyarətinə. O təpənin üstündən ki düşəndə uzaqdan imamın birinci hərəmi görsən ha, orada barmağını sirkələyərdi. İmam Rıza mənəm ha, Fazil Dərbəndi. Gəl mənim görüşmə. Deyirlər ətrafında işlər ki, kişi, biraz elə bir çox böyük danışın axı. İmam gəl görüşmə. Bu nə deməkdir? Deyir, yox, İmam Rıza əleyhissalam bilir mən hara getsəm İmam Hüseyni qəlbimdə aparam. Yəni deyirəm İmam Hüseynin istiqbalına çıxsın, mənim yox. Bu həmin o şəxsiyyət idi ki, gəlib İmam Hüseyn əleyhissalamın zirehindən tutub demədi ki, səni atova and verirəm, səni yaxın and verirəm, Əli Əkbər and verirəm. O qədər İmam Hüseyn əleyhissalamın məhəbbətinə arxain idi ki, deyəldi ki, ağa sənə and verirəm öz canıma. Kümrün günahından keçmə ya. Öz canıma. Gör özünü harda bilir. Hansı məqam mənzilətdə bilir. Görün. Bilir ki, İmam Hüseyn əleyhissalama insan sadiqanə təvəssül eləsə, vallaha alar. İlahi pərvərdigara. And veririk İmam Hüseyn əleyhissalamın bugünkü mövluduna. And veririk Peyğəmbər, Ali Peyğəmbərin bu sevincdən gözlərinin ki, gözləri ki, rövşən olub, o sevinclərinə and veririk sənə. Xudaya, Xudavənda, burada hər tək-təkin, hər nə hacəti varsa bəravurdə bir xeyr elə. İlahi pərvərdigara, əzəmət və cəlalı və vəhdaniyyət və and veririk. İmam Hüseyn əleyhissalamın sənin yanında olan hörmətinə and veririk. Xudaya, heç kəsi buradan əlboş yola qaytarma. İlahi pərvərdigara, and veririk. İmam Hüseyn əleyhissalama, Həzrəti Əbəlfəzl Əbbası, and veririk İmam Səccad əleyhissalama, müqəddəs vücudlarına. Həzrəti Əbəlfəzl Əbbas dünyaya gələndə İmam Hüseyn əleyhissalam çox sevinirdi. İlahi pərvərdi, o sevinclərə and veririk. Bugün hər kəsin nə xəstəsi varsa, nə dərdi varsa, nə müsibəti varsa, evsiz olan, borcu olan, Xudaya İmam Hüseyn əleyhissalamın ehtiramına, Həzrət Əbəlfəzlin ehtiramına, İmam Səccad ağanın ehtiramına, Xudaya hamısının hacətlərini bəravurda bir xeyr elə. Bir nəfər iltimas eləyib, ev yoxdur. Dedi, mənə də dua eləyərsiz orada, xahiş elədi. İlahi pərvərdigara, onun da hacətini bəravurda bir xeyr elə. İlahi pərvərdigara, and veririk əzəmət və, and veririk cəlal və. And veririk İmam Hüseyn əleyhissalamı, onun sadiq dostlarına, əshabələrinə, səhabələrinə. Xudaya, Xudavənda, bizi bir an olsun Peyğəmbər, Ali Peyğəmbərin məhəbbətindən ayrı salma. Allah and veririk İmam Hüseynə, and veririk bacısı Zeynəb ehtiramına. Nəslimizdən Əli və İmam Hüseyn düşməni qərar vermə. Bizi Əhl-i Beyt əleyhimussalamın məhəbbəti ilə yaşat, Əhl-i Beyt əleyhimussalamın məhəbbəti ilə dünyadan apar. İlahi pərvərdigara, and veririk səni İmam Hüseyn və and veririk səni İmam Hüseyn əleyhissalamın bu mövluduna və şəhadətinə. Xudaya, Xudavənda, anası Zəhra ehtiramına and veririk. Hər kəsin nə müşkilləri var bəravurda bir xeyr elə. İlahi pərvərdigara, qəbrimizin əvvəl gecəsin, ağamız, mövlamız, Əli İbn Əbi Talibin vilayət nuri ilə qəbrimizi münəvvər elə. İlahi pərvərdigara, and veririk əzəmət və cəlalı və can verən halımızı Ağa Əmir Əl-Müminin əleyhissalamın mübarək sayəsini başımızın üstündə hazır nazır qərar ver. Əsarətdə olan əsirlərimizə, torpaqlarımıza nicat ver. İslam torpaqlarına, hər yerdə olursa olsun, Fələstin və başqa yerlərdəki İslam torpaqları əsarətdədir. And veririk İmam Hüseyn əleyhissalamın ehtiramına. Bizə bayramlıq qərar ver, o torpaqları azad elə. İlahi pərvərdigara, ələlxüsus hal-hazırda Suriyadan müsəlmanlar əziyyət çəkirlər. Bir dəstə kafiri alladıb salıblar müsəlmanların canına. Bir dəstə dinsizi, Allahsızı, Allahı büt bilənləri, Xudaya, Xudavənda, and veririk xanım Zeynəb ehtiramına, and veririk İmam Hüseynin Həzrəti Zeynəbə olan məhəbbətinə, tezliklə İslam düşmənlərini məhvi nabud elə. İlahi pərvərdigara, and veririk Babəl Həvayic, Əbəlfəzlül Əbbas ehtiramına, nə qədər ki dindar qardaşlarımız məhbəsdədirlər, tezliklə onlara fərəc inayət elə. İlahi pərvərdigara,
Bizim bugünkü mövludumuzda ki möminler cəm olublar, bu möminlerin adından İmam-ı Zəmana göz aydanlığı inayet elə. Bizim xalis olan mübarək badlarımızı İmam-ı Zəmana yetir. İlahi Pərvərdigara and veririk İmam Hüseyin əleyhissalamın ehtiramına, İmam Hüseyin əleyhissalamın sənin yanında olan qurb-ı mənzilətinə. Xudaya İmam-ı Zəmanın zuhurun təcil elə. O Həzrəti yerin göyün bəlalarından hifz elə. İlahi Pərvərdigara o Həzrətin zuhurunda olan maniyələri aradan götür. İlahi Pərvərdigara and veririk İmam Hüseyin əleyhissalamın ehtiramına. Bizleri o ağıya sadiq olan dostlardan qərar ver. İlahi Pərvərdigara əzəməti cəlal və and veririk. İmam-ı Zamanın dualarını bizim halımıza şamil elə. Bizi İmam-ı Zamanın yanında üzü qara qərar vermə. İlahi Pərvərdigara and veririk izzət və cəlal və bu bayramları bizə ömrümüzün axır bayramı qərar vermə. Və sallallahu alə seyyidina Muhammedin və alihi tahirin.